olsun əziz tamaşaçılar, əziz həmvətənlər, həftə ərzində ölkəmizdə və dünyada baş verən ən mühüm olayların təqdimatına, icmalına keçid alırıq. Beləliklə, sizə təqdim edəcəyimiz ilk xəbər həftənin başlanğıcından əhalinin və ictimaiyyətin əsas diqqətini cəlb edən bir məsələ, yəni Tarif Şurasının Azərsunun təklifi ilə su və kanalizasiya xidmətlərinə istifadəyə görə xidmət haqlarının artırılması ilə yadda qaldı. Əslində 100% artım olunması, yəni 2 dəfədən çox artım olunması çox, belə demək mümkünsə, şok effekti yaratdı. Yəni əhali demək olar ki, həftə ərzində Tarif Şurasının qəbul etdiyi bu qərarı müzakirə etməklə məşğuldur. Bu nə dərəcədə doğrudur və yaxud da Azərsunun qiymətlərinin artırılması ilə bağlı verdiyi təklifi əsaslandırmaqda belə çətinlik çəkir və mətbuat qarşısında da Azərsu rəhbərliyinin, eləcə də ictimaiyyətlə xidmətlərin nümayəndəsinin gətirdiyi arqumentlər, belə demək mümkünsə, əslində tutarlı arqumentlər sayıla bilməz. Bildiyiniz kimi, bu il Nizami Gəncəvi ilidir. Nizami Gəncəvinin, böyük Nizaminin xəmsəsində də deyildiyi kimi, birinci saflığı olsa da suda, qiyməti qalxanda dərd verir o da. Əslində, bu problem özünü daha çox insanların həyat tərzində çox ciddi şəkildə biruzə verir. Digər bir xəbərimiz isə həftənin ən mühüm xəbərlərindən biri Prezident İlham Əliyevin Azərbaycan televiziyasına müsahibəsi ilə yadda qaldı. Prezident ölkədə görülən işlər və aparılan islahatların önəmi barədə məlumat verdi. O cümlədən işğaldan azad edilmiş ərazilərin bu bərpa prosesindən danışdı. Bununla yanaşı bəzi oliqarx məmurların tənqid etdi. Kəskin bu məmurların hərəkətlərini, belə ki, prezidentin ATV müsahibəsindən öncə Mərkəzi Bankın sədri Şuşada regional şöbənin yaradılması ilə bağlı mətbuata açıqlama vermişdi və cənab prezident bu məmurları kəskin tənqid etdi və bildirdi ki, mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı elan etməmişəm. Əslində, oliqarx məmurların, yəni işğaldan azad olmuş, ordumuzun gücü, qanı bahasına işğaldan azad olmuş ərazilərdə özləri rahat zonaları və yaxud da ofis açmaları ilə bağlı fikirlərini Prezident kəskin tənqid etdi və bildirdi ki, bu ərazilərdə ilk növbədə lazımı proseslər və ardıcıl şəkildə, planlı şəkildə həyata keçirilməlidir. Xaotik şəkildə deyil, yəni bununla bağlı da konkret plan hazırlanıb və bilirsiniz ki, və bu mərhələdə həm də Prezidentin orada xüsusi nümayəndəsi təyin edilibdir. Hal-hazırda bizimlə telefon bağlantısında tanınmış iqtisadçı Rəşad Həsənovdur. Rəşad müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Rəşad müəllim, sizi El Televiziyanı salamlayırıq və canlı yayımdayıq. Hal-hazırda həftə boyu baş verən ən mühüm hadisələrin müzakirəsini davam elətdiririk və istərdim bir suala cavab verəsiniz. Həftənin ən mühüm və demək olar ki, ictimaiyyətin bugün də müzakirə obyekti olan su xidmətlərinin, su və kanalizasiya xidmətlərinin artırılması ilə bağlı Azərsunun Tarif Şurasına verdiyi təklifin keçməsi ilə və bilirsiniz ki, 2 dəfə artırıldı və bu da ciddi narazılıq yaradı. Və əslində, səlahiyyətli şəxslər, Azərsunun rəhbərliyi elə bir ciddi arqument də gətirə bilmir. Hal-hazırda bu narazılıq aspektində, hətta Milli Məclis səviyyəsində deputatlar da reaksiya verib ki, Tarif Şurası əslində hesabatlı deyil Milli Məclis qarşısında birbaşa Nazirlər Kabinetində. Hətta təklif də verilir ki, ümumiyyətlə Tarif Şurası ləğv olunmalıdır. Bu məsələlər Nazirlər Kabinetində baxıla bilər. Necə bilirsiniz, ümumiyyətlə bu, belə deyək, kəlləçarx qiymətlər,
Yəni suya qoyulan bu kəlləçaq qiymətlər dəyişdirilə bilərmi və yaxud da prosesi necə görürsünüz gələcək dönəmdə? Düşünmürəm ki, qiymətlər dəyişdiriləcəkdir. Yəni, faktiki olaraq böyük ehtimalla bu qərar qəbul edilərkən, hökumətdə mövqe o istiqamətdə olub ki, qiyməti dəyişiriksə, o zaman elə biz o həddə dəyişək ki, son nəticədə yaxın, ən azından deyək ki, bir neçə ayda və yaxud da ki, ola bilər ki, ildə yenidən dəyişiklik zərurəti yaranmasın. Çünki ümumi hesablamalar onu göstərir ki, təxminən 2016-2019-20-ci illər ərzində Azərsunun müvafiq xərcləri, əmək haqqı ilə deyək ki, enerji xərcləri, əmək haqqı fondu təxminən 35% arasında artıbdır. Yəni, burada qiymət artımlarını buna uyğunlaşdırmaq olardı. Amma qiymət artımı 100% edildi və sonradan açıqlanan informasiyalarda onu göstərir ki, burada təxminən 45 milyon əgər büdcədən nəzərdə tutulan subsidiyanın kompensasiyasına yönəldiləcəksə, 45-50 milyon arası vəsaitdə Azərsunun özünün deyir ki, gəliri şəklində digər istiqamətlərə yönəldilə biləcəkdir. Yəni, daha artıq vəsaitin bu qiymət artımı qərarı ilə Azərsuya təmin edilməsi nəzərdə tutulubdur. Sadəcə məsələ ondan ibarətdir ki, biz bu qərar açıqlanarkən Tarif Şurası ümumiyyətlə təkcə bu qərar deyil. Bundan əvvəlki qərarlarında da açıqlamalar verərkən, faktiki olaraq onlara təqdim edilən iqtisadi əsaslandırmaları istimailəşdirmir. Və bu iqtisadi əsaslandırmaların istimailəşməməsi narazılıq yaradan əsas məqamlardan biridir. Çünki bu məlumatlar müzakirə olunmalıdır ekspert səviyyəsində, ekspertlər səviyyəsində qiymətləndirilməlidir. Və bundan əvvəl də faktiki olaraq bu istiqamətdə, kommunal xidmətlər istiqamətində və yaxud da ki, digər sahələrdə hansı ki, dövlətin özü təbii inisiyativdir və mal və xidmətlər təşkil edir, məsələn, Azərqaz, Sokar kimi. Bu istiqamətlərdə də təşriflər gözdən keçirilməmişdən əvvəl, qiymətlər artırılmamışdan əvvəl mümkün qədər müvafiq qurumların maliyyə təsərrüfat fəaliyyətinin nəticələri araşdırılmalı, çox ciddi şəkildə audit olunmalı, yayınmalar, səmərəsiz xərcləmələr, korrupsiyanın predmetinə çevrilən vəsaitlər üzə çıxarılmalıdır və bu istiqamətdə mümkün qənaət rejimi müəyyən edilməli. Optimal səviyyə tapıldıqdan sonra hər hansı bir qərar qəbul edilə bilər. Mən başa düşürəm, yəni deyək ki, Azərsunun özünün də iddia etdiyi kimi 2016-cı ilə müqayisədə 2020-ci ildə xeyli qiymət dəyişiklikləri baş veribdir və bu Azərsunun da xərclərinin artmasına gətirib çıxarıbdır. Amma başqa bir məsələ var ki, yəni bu Azərsuna daxil olmaqla bu qurumların fəaliyyəti şəffaf deyil və o qədər böyük yeyintilər var ki, əminliklə demək olur ki, əgər həmin yeyintilər hansısa formada korrupsiya qarşısı alınarsa, son nəticədə biz yəni qiyməti artırmadan belə Azərsunun maliyyə fəaliyyətini optimallaşdıra bilərik, gəlirlərini, xətlərini uyğunlaşdıra bilərik. Bunun üçün çox ciddi əsaslar müşahidə olunur. Bu həmin idarə edicilərin öz deyək ki, davranışlarında, onların malında, mülkündə, yəni bu tamamilə özünü təzahür etdirir və cəmiyyət əlbəttə ki, bunu müşahidə edə bilir. Və belə olduğu təqdirdə də təbii ki, narazılıq başa düşüləndir. Yəni, bizim və yaxud da ki, əsaslandırma aparırlar, bəzi hallarda seçmək üsulu ilə ölkələr seçirlər. O ölkələrin böyük əksəriyyəti ilə müqayisə etmiş olsaq biz, faktiki olaraq gəlirlər Azərbaycanda, yəni orta aylıq əmək haqqı səviyyəsi onlardan qat-qat aşağıdır. Biz Ankara ilə suyun qiymətinin müqayisə edilməsini doğru hesab etmirik. Və bir başqa məsələ də var ki, bu dövlət müəssisəsidir. Bu, davamlı olaraq bugünə qədər dövlətdən yardım alıbdır, dəstək alıbdır. Bu vəsaitləri biz ödəyirik, vergi ödəyiciləri şəklində biz ödəyib bu qurumların saxlanmasını təmin ediriksə, müvafiq qurumların da hələlikdə xüsusilə də pandemiya dövründə sosial deyək ki, yönümlü fəaliyyəti daha çox diqqət mərkəzində saxlanmalıdır. Çünki əgər sosial yönümlü layihələr olmayacaqlarsa, daha yaxşı olar ki, bu qurumlar özəlləşdirilsin.
Çünki bu qurumlar özəlləşdirildiyi təqdirdə bizim də hüquqlarımız artır, müştəri olaraq. Yəni, biz abonent hüququmuz olur. İndiki halda Azərbaycanda heç bir abonentin nə Azər su, nə Azər işıq, nə Azər qaz və digərləri qarşısında heç bir hüququ yoxdur. Heç bir məhkəmə o hüquqları təmin etmir. Onların fəaliyyətindən sizə dəyən zərəri bu heç kim qarşılamır. Yəni, bunlar heç bir məsuliyyət daşımırlar. Bu şərtlər daxilində, əgər bir mühit olacaqsa, infrastruktur buna hədəflənibsə, bəs nə üçün qiymətlər artırılır, başqa ölkələrlə müqayisə edilir? Yəni, burada kifayət qədər çoxlu, narahat edici və haqlı şəkildə şübhələr yaradıcı məqamlar vardır. Bu da dediyim kimi, Azərsu sadəcə bir keysdir. Yəni, bütün digər istiqamətlərdə də bənzər formada bu narahatlıqlar həm müşahidə olunur, həm vardır, həm də ki, hansısa formada artıq daha şəffaf və deyək ki, ictimai nəzarətin mümkün olduğu bir mexanizmlərin qurulması və o şəkildə idarə edilməsi məqsədə uyğundur. Təşəkkür edirik fikirlərinizə görə. Bir məsələ də maraqlıdır ki, əgər özəlləşdirilərsə, məsələn, təkcə su yox, bundan sonra hətta gözlənilir ki, ola bilər SOCAR-ın təklifi ilə qazın, işığın da qiymətinin qaldırılması qaçılmaz olacaqdır. Bəli. Əgər belə olduğu təqdirdə burada belə ehtimal edilir ki, ola bilər ki, bu sahələr dövlətdən ayrılır, özəlləşdirməyə gedir. Tender və yaxud da müxtəlif metodlarla tutaq ki, özəlləşdirilməyə gedərsə, hər hansı bir xarici şirkət, məsələn, su infrastrukturunu götürüb, idarə etməyə götürərsə, belə demək mümkündürmü ki, onda həm keyfiyyət, həm də kəmiyyət baxımından dəyişikliklər gözlənilən ola bilər, mümkün ola bilər? Birincisi, özəlləşdirmə ilə bağlı məsələni qeyd edelim. Adətən bu qiymət artımları gündəmə gələndə, özəlləşdirmələr də gündəmə gəlir və müzakirə olunur. Təbii ki, bu istənilən halda müəyyən qədər, yəni bəlkə də hansısa formada əsaslar vardır. Amma məsələ ondan ibarətdir ki, biz sonrakı mərhələdə müvafiq addımları görmürük. Strateji yol xəritəsində kommunal xidmətlərin təchizat hissələrinin özəlləşdirilməsi ilə bağlı müvafiq öhdəliklər var idi. Amma nəticə olmadı. Və yaxud da ki, başqa bir məsələ, Beynəlxalq Bankın özəlləşməsi ilə bağlı bilirsiniz, 2016-cı ildə prezident sərəncamı vardı. Bəli. Amma sonradan 2018-ci ildə hökumət açıqlayır ki, Beynəlxalq Bank sağlamlaşdırılıbdır. Amma 3 il keçir artıq məsələnin üstündən, heç bir sağlamlaşdırılmadan söhbət getmir. Yəni, daha doğrusu özəlləşdirmədən söhbət getmir. Hansı ki, 2021-ci ilin büdcəsində də çox böyük kəsir vardır və Beynəlxalq Banka meyillik daha güclüdür. Amma o ki, qaldı özəlləşdirmədən sonra. Əgər özəlləşdirmə olarsa, əlbəttə ki, burada həm keyfiyyət dəyişikliyi, həm kəmiyyət dəyişikliyi olacaqdır. Həmçinin də ən əsası bu mütləq və mütləq Azərbaycanda abonent hüquqi institutunun formalaşmasına gətirib çıxaracaq. Tamamilə doğrudur. Yadınızdadırsa, Barmek Azərbaycanda elektrik təminatının bərbad olduğu vaxtda dəvət olunmuşdu və kifayət qədər də işlər gördü. Elədirmi? Alo, üzr istəyirəm, səs kəsildi, mən eşidə bilmədim. Barmek şirkəti var idi Türkiyənin, yadınızdadırmı? Bakının elektrik sisteminin tənzimlənməsində, yəni xeyli sərmayə də qoydu, yəni sonradan hamıya aydındı ki, o şirkəti necə qovdular. Yəni, bəlkə də əslində xarici şirkətlərin Azərbaycanda böyük infrastrukturları idarə etməyə götürməsi üçün digər bir tərəfdən də ədalətli və hüquqi baza olmalıdır ki, o təminat verilməlidir ki, həmin şirkətlər bunu qəbul edəsin. Mütləq və mütləq, yəni Barmek hadisəsinin özü xarici investorlarda Azərbaycanla bağlı müəyyən narahatlıqları bugün də belə saxlamaqdadır. Yəni, nəzərə almaq lazımdır ki, xarici investor təkcə pul deyil. Xarici investor eyni zamanda beynəlxalq təcrübənin ölkəyə gətirilməsidir və bu istiqamətdə mühit olmadığı təqdirdə onlar böyük ehtimalla maraq göstərməyəcək Azərbaycanı. Və burada ədalətli deyək ki, məhkəmə mühitinin formalaşması, onların investisiya deyək ki, hüquqlarının müdafiə olunması, biznes mühitin liberallaşdırılması çox vacib şərtlərdən biridir. Baxın, bizdə bənzər formada müəyyən məqamlar azad ticarət zonası ilə bağlı ortaya çıxdı. Azad ticarət zonasına
xarici investorlar yalnız bir şərt daxilində gəlməyi nəzərdə tuturlar. Onlara əlahiddə hüquqlar verildiyi təqdirdə. Çünki onlar digər şərtlərə inanmırlar. Qanunvericiliyin tez-tez dəyişməsi kimi hallar və yaxud da ki, müdafiə olunmasında olan problemlər və s. məsələlərə etibar etmirlər. Ona görə də onlar hasilatın pay bölgüsü sazişlərində necə ki, əlahiddə parlament tərəfindən təsdiq olunmuş və dəyişdirilməsi mümkün olmayan hüquqi əsaslar, müqavilələr var. Bənzər formada məhz azad ticarət zonasında da özləri üçün müəyyən təminat istəyirlər. Bu istiqamətdə də iş gedir bizdə. Bənzər formada düşünürəm ki, investorlar məhz bu kommunal xidmətlərin özəlləşdirilməsi istiqamətində təşəbbüs göstərəcəklərsə tələblər də ortaya qoyacaqlar. Bu tələblər yerinə yetirilmədiyi təqdirdə çox çətin məsələdir. Amma mənim ehtimallarım ondan ibarətdir ki, əgər həqiqətən özəlləşmə olacaqsa gələcəkdə, bunu öz şirkətlərimiz özəlləşdirəcəkdir və bugün qəbul edilən qərarların bəziləri də o əvvəlcədən planın bir parçası da ola bilər. Yəni hansısa bu qurumların fəaliyyətini müəyyən qədər maliyyə təsərrüfat fəaliyyətini sağlamlaşdırmaq, daha mənfəətli etmək və sonradan həmin o özəlləşdirən şirkətlərin, yerli şirkətlərin, hansı ki müəyyən şəxslərə məxsus olacaq böyük ehtimalla, həmin şirkətlərin ilk dövrlərdə qiymət artımına gedib öz reputasiyasına xələl gətirməməsinə hesablanmış addımlar kimi də bəlkə də yəni şərh oluna bilər yaranmış vəziyyət. Çox sağ olun, təşəkkür edirik. Buyurun, sağ olun. Qoşulduğunuz üçün çox sağ olun. Belə əziz tamaşaçılar, xatırladım ki, bizimlə telefon bağlantısında tanınmış iqtisadçı Rəşad Həsənov idi. Və əslində, belə deyək, bu proseslərin özü əhalini həddən artıq narahat edir. Digər bir tərəfdən də dövlət başçısı özü korrupsiya hallarına qarşı islahat dönəmində ciddi mübarizədən danışır. Və əslində, bu mübarizə artıq demək olar ki, davam eləyir və bu həftə alınan məlumata görə Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti artıq keçmiş sosial təminat naziri, əhalinin sosial müdafiəsi naziri demək Səlim Müslümovun həbs edilməsi ilə bağlı demək xəbər açıqlandı. Səlim Müslümov vəzifə səlahiyyətlərini aşmaqda və o cümlədən bir sıra korrupsiya əməllərində ittiham olunur. Hələlik ilk olaraq 3 ay müddətində məhkəmə onun həbsi barədə qərar çıxarıbdı və bu müddətdə də Səlim Müslümovun demək cinayətləri barədə araşdırmalar məhkəməyə təqdim ediləcəkdir. Və başqa bir xəbərimiz isə çox mühüm və vacib dönəmlərdən biri, yəni fevralın ikisi Azərbaycanda Gənclər Günü kimi qeyd edildi. Gənclik əslində təkamülün çarpan ürəyi, düşünən beynidir. Dövlət başçısı İlham Əliyev də gənclərin Azərbaycanın sosial-iqtisadi inkişafında çox mühüm rol oynadığını, əhəmiyyət daşıdığını vurguladı. Əslində, dövlətimizin gənclər siyasəti təməli möhkəm olan ümumi dövlət siyasəti üzərində qurulubdur. Bir sıra sahələrdə artıq gənclik öz sözünü deyir və gənclərimizin potensialı, savad səviyyəsinin yüksəlməsi də çox mühüm bir məsələ kimi qarşıda durur. Digər bir tərəfdən dövlət başçımız gənclərin, xüsusilə xaricdə təhsil olan gənclərin Azərbaycanda müvafiq təminatla, işlə təmin olunması ilə bağlı da demək, göstərişlərini veribdir və ümidvarıq ki, Azərbaycan gəncliyi öz sözünü bundan sonra da daha inamla deyəcəkdir. Başqa bir xəbərimiz isə həftə ərzində diqqəti çəkən xəbərlərdən biri Prezident İlham Əliyevin fevral ayının 3-də İtaliyanın Maiuro Tecnimont qrup şirkətinin sədri Fabrizio Di Amatonini video formatda qəbul etməsi ilə yadda qaldı və demək, İtaliya-Azərbaycan strateji tərəfdaşlığından söhbət açıldı. Azərbaycan prezidenti İtaliya ilə əməkdaşlıqdan məmnun olduğunu bildirdi və o cümlədən İtaliya şirkətlərinin Azərbaycana investisiya qoyması və o cümlədən araşdırmalarının aparılması ilə bağlı çox
maraqlı söhbət aparıldı və həmçinin öz növbəsində Amatoni'də Azərbaycanla iqtisadi əlaqələrin möhkəmləndirilməsinin İtaliya şirkətlərinin maraq dairəsində olduğunu bildirdi. Və bunların içərisində həm də Azərbaycan Respublikası Prezidenti qeyd etdiyi kimi yaşıl kimya konsepsiyasına xüsusi önəm verildiyini bildirdi. Ətraf mühitin sağlamlaşdırılması, xüsusilə Bakı və Bakı ətrafında çirklənmiş ərazilərin İtaliya şirkətlərinin dəstəyi və köməyi ilə və onların investisiya yatırması ilə burada ətraf mühitin yaxşılaşdırılması yönündə həyata keçirilən və bundan sonra da keçirilməsi nəzərdə tutulan layihələrdən danışıldı. Və belə, əziz tamaşaçılar, bir digər xəbərimiz də işğaldan azad edilmiş ərazilər üzrə strateji fəaliyyət planı ilə bağlıdır. Əslində, bununla bağlı həm də demək, tədbirlər planı da hazırlanıbdır. Azərbaycan Respublikası Prezident Administrasiyasının rəhbəri Samir Nağiyev əlaqələndirmə qərargahının iclasında strateji fəaliyyət planının və həmçinin tədbirlər planının əsasında Nazirlik dövlət təşkilatlarının vaxt qrafikinə uyğun olaraq görməli olduqları işlərdən danışdı. Və bu proseslərin həyata keçirilməsində hər bir dövlət qurumunun əslində işğaldan azad olunmuş ərazilərdə infrastruktur işlərinin həyata keçirilməsi, yol layihələrinin və eləcə də yaşayış obyektlərinin, dövlət müəssisə və idarələrinin tikinti məsələləri xüsusi olaraq diqqət mərkəzində saxlanılır. Azərbaycan televiziyasının müsahibəsində Cənab Prezident də vurğuladı ki, xaotik şəkildə deyil, bununla bağlı konkret plan var və hər bir addım həmin planın müddalarına uyğun olaraq həyata keçiriləcəkdir və inşallah və əsas ilk proses olan ərazilərin minalardan təmizlənməsindən sonra demək, infrastruktur layihələrinin həyata keçirilməsi və o cümlədən böyük qayıdış əhalinin həmin ərazilərə köçürülməsi məsələsinə baxılacaqdır və o həyata keçiriləcək bu proseslərdə artıq görüləcək işlər, eləcə də bu işlərin həyata keçirilməsi üçün konkret partnyor, təşkilatlar, şirkətlər müəyyənləşdirilibdir. Və bu çox sevindirici haldır ki, artıq bunun ardınca da Ağdamda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin açılışı oldu. Türk ordusunun gəlişi Qarabağda durumun sabitləşməsinə, düşmən təxribatlarının qarşısının alınmasına rəvac verdi. Əslində, bu dəstək olacaqdır. Qardaş Türkiyə ordu birləşmələrinin artıq Qarabağda öz missiyasını yerinə yetirməyə başlaması, belə demək mümkünsə, ictimaiyyət əhalimiz arasında çox böyük sevinclə qarşılandı. Və digər bir tərəfdən bununla bağlı bildiyiniz kimi hələ noyabr ayının 10-da əldə edilmiş razılaşma bəyannamədə də artıq orada da razılaşma, şifahi də olsa razılaşma əldə edilmişdi və bununla bağlı həm də bu razılaşmadan irəli gələrək Türkiyə və Rusiya hərbi birləşmələrinin Qarabağda həyata keçirəcəyi sülh məramlılıq missiyasına konkret parametrləri müəyyən olunmuşdu. Bununla bağlı dəfələrlə, hətta bu həftədə də demək, cənab Erdoğan və Putin, Rusiya prezidenti Putinin demək, telefon danışıqları olmuşdu. Və bu telefon danışıqlarında həm də cənab Erdoğanla İlham Əliyevin telefon danışığında qardaş ölkənin hərbi birləşmələrinin Qarabağda həm də Rusiyanın sülh məramlı qüvvələri ilə birgə həyata keçiriləcək tədbirlərin perspektivləri müzakirə olundu. Başqa bir tərəfdən, beynəlxalq səviyyədə həftə ərzində baş verən mühüm hadisələrdən biri də Amerika Birləşmiş Ştatlarının yeni dövlət katibi Antony Blinkenin müsahibəsi olmuşdu. Antony Blinken bildirdi ki, əgər İran şərtlərə əməl edərsə, Amerika Birləşmiş Ştatları birgə tam həcmli fəaliyyət planı haqda sazişə yenidən baxa bilər. Yəni, bu söhbət nüvə sazişindən gedir. Yəni, İranın
uranın zənginləşdirilməsi ilə bağlı həyata keçirdiyi prosesin dayandırılması və buna bilirsiniz ki, bununla bağlı Amerika Birləşmiş Ştatlarının təşəbbüsü ilə İrana qarşı uzun müddətli bir sanksiyalar həyata keçirilmişdi. Lakin Trump hakimiyyətə gəldikdən sonra 4 illik Trump hakimiyyəti dövründə demək olar ki, xarici siyasətdə yaranmış olan boşluqdan istifadə edilən İran yenidən həmin prosesi davam elətdirməyə başlamışdı və ümumilikdə Joe Biden'in, yəni yeni prezident Joe Biden'in xarici siyasətlə bağlı fevralın 4-də bəyan elədiyi təklifə bəyanata əsasən Amerika Birləşmiş Ştatlarının xarici siyasətində köhlü dəyişikliklər nəzərdə tutulur. O cümlədən həm Asiya, həm də ümumiyyətlə Qafqaz bölgəsində Amerika Birləşmiş Ştatları kəskin əvvəlki dönəm idarə etmədən kəskin fərqli bir siyasət həyata keçirəcəkdir. Bu cümlədən xüsusilə Rusiya ilə münasibətlərin kontekstində gərginləşmə amilləri gözlənilir. Başqa bir tərəfdən həm də Amerika Birləşmiş Ştatları Qara Dənizdə fəallaşır. ABŞ ilə Rusiya arasında Qara Dənizdə təhlükə artır. Açıq hərbi demək qarşı durma ehtimalı çoxalır. Bununla yanaşı Pentagon xəbər verir ki, Rusiyanın, yəni bu həftə Rusiyanın Su-24 hərbi təyyarəsi Qara Dənizdə yerləşən Amerika Birləşmiş Ştatlarının hərbi dəniz qüvvələrinə məxsus olan Donald Cook gəmisinin düz yaxınlığından uçuşlar edibdi. Bu əslində Amerika Birləşmiş Ştatları bunu təhdid hesab eləyir və bu da ümumiyyətlə münasibətlərin gərginləşməsinə rəvac verən bir hal kimi qiymətləndirilir. Əslində, Amerika Birləşmiş Ştatlarının xarici siyasətində sərtləşmə bir qədər də bir adekvat, Rusiya tərəfdən atılan adekvat hərbi addımların bu prosesin daha da gərginləşməsinə gətirib çıxaracağı ehtimal olunur. Və başqa bir tərəfdən həm də demək, Rusiyanın özündə proseslərin dərinləşməsi və kəskinləşməsi, Putin hakimiyyətinin laxlaması, belə demək mümkünsə, qorxuya düşməsi, Putinin ona qarşı ötən həftədə xəbər verdiyimiz kimi Rusiyanın iri şəhərlərində etiraz aksiyalarının keçirilməsi, demək, Rusiyanın vəziyyətinin bundan sonra bir qədər gərginləşəcəyindən xəbər verir və başqa bir tərəfdən də Rus müxalifətinin lideri Navalniyə artıq bu həftə 3 il yarım məhkəmənin həbs cəzası kəsildiyi bildirildi və bunun ardınca da demək ona həbs cəzasının kəsilməsi həm beynəlxalq mətbuatda, həm Avropa və bir sıra inkişaf etmiş ölkələrin siyasi dairələrində böyük narazılıqla qarşılandı və həm də elə Rusiyanın özündə də Navalninin bu müddətə həbsinə qarşı yenidən demək etirazlar gərginləşdi, etirazlar artmağa başlayır və əslində bu prosesin heç də yaxşı nəticə verməyəcəyindən xəbər verir. Belə ehtimal olunur ki, proseslərin gərginləşməsi əslində Rusiyanın siyasi hakimiyyətinin gələcəyini kölgə altında qoyur, şübhə altında qoyur və digər bir tərəfdən də Navalni və onun tərəfdarlarının Rusiyanın demokratikləşməsi yönündə bəyanatları və onların demək, belə demək mümkünsə fəaliyyəti qərb dairələrinin, o cümlədən Amerika Birləşmiş Ştatlarının da diqqətindən yayınmır. Və həm də Rusiyanın himayə etdiyi, belə demək mümkünsə, hal-hazır ki, Rus siyasi rəhbərliyinin, hərbi siyasi rəhbərliyinin himayə etdiyi Ermənistana da bir nəzər salsaq yaxşı olar və bildiyiniz kimi Köçəryanın Moskvaya bir həftəlik səfəri təsadüfi səfər deyildi və bu onun ora səfərə bilirsiniz ki, o həm həbsdə oldu, həm də onun ölkədən çıxmasına qadağa qoyulmuşdu, lakin Yerevan məhkəmələrindən biri onun belə demək, əslində belə demək mümkünsə Ermənistanın yuxarı siyasi hakimiyyət dairələrinin icazə razılığı ilə görünür ki, Rusiyanın təpkisi əsasında Köçəryan Moskvaya səfər elədi və Moskvaya səfərdə də onun əsas məqsədi
demək Paşinyan hakimiyyətinin devrilməsinə yönəlmişdi. Lakin proseslər hələ də Ermənistanda ciddi idi və demək fevral ayının 18-də böyük miting gözlənilir. Yəni erməni müxalifətinin və Köçəryan da Moskvaya belə demək mümkünsə səfərində Moskvanı inandırmağa ehtimal olunur ki, çalışacaq ki, fevralın 18-də Paşinyan hakimiyyəti devriləcək və Yerevanda hakimiyyət revanşist Qarabağ klanının əlinə keçəcəyi gözlənilir. Və bununla da sizə çatdıracağımız xəbərlər sona çatır. Sağ olun, sağlıqla qalın.